həmin o şagirdlərin də təbii müraciəti nəzərə alınıbdı. Onlar haqqında məlumatlar məktəb rəhbərliyi tərəfindən bazaya daxil edildikdən sonra mərkəz tərəfindən də indi ola bilsin ki, aprel ayının 30-nda keçrilən imtahanlar da və yaxud da ki, may ayında da bizdə əvvəlkilərin məzunları üçün tam orta təhsil səviyyəsi üzrə Daha da daha doğrusu ali təsir məktəbinin qəbul imtahanının birinci mərhələsi üzrə imtahanlar var. Həmin o imtahanların birnə salınacaqdır və həmin o şagirdlər də imtahanda iştirak edəcəklər. Onların da yekun attestasiyası aparılacaqdır.